İclas iştirakçıları ümumili lider Heydər Əliyevin anadan olmasının 101-ci il dönümü münasibətilə Ulu Öndərin əziz xatirəsini ehtiramla yad ediblər. Qərargah rəhbəri Samir Nuriyev açılış nitqində bildirib ki, Ulu Öndər Xankəndi şəhərinin inkişafına xüsusi diqqət yetirib. Xankəndidəki binaların əksəriyyəti, o cümlədən bugünkü iclasın keçirildiyi Azərbaycan prezidentinin xüsusi nümayəndəliyinin yerləşdiyi binada məhz ümumili lider Heydər Əliyevin Azərbaycana rəhbərlik etdiyi dövrdə inşa edilib. Qərargahın rəhbəri Ulu Öndər Heydər Əliyevin siyasi irsinin layiqli davamçısı, prezident İlham Əliyevin yürütdüyü müdrik siyasətin nəticəsində Azərbaycanın tarixi qələbə qazandığını və hərbi siyasi yolla ərazi bütövlüyünü və suverenliyini tam bərpa etdiyini diqqətə çatdırıb. Bildirib ki, dövlət başçısının rəhbərliyi ilə bütün azad edilmiş ərazilərdə, o cümlədən lokal antiterror tədbirlərindən sonra suverenliyin bərpa edildiyi ərazilərdə sürətli bərpa quruculuq işləri aparılır və ilin sonuna dək köç qrafikinə uyğun olaraq müvafiq yaşayış məntəqələrinə əhalinin geri qayıdışı nəzərdə tutulur. Dövlət başçısının verdiyi tapşırıqlara uyğun olaraq işğaldan azad edilmiş ərazilərdə müasir infrastrukturun yaradılması, o cümlədən ərazilərin milli iqtisadiyyata sürətli reinteqrasiyası və dayanıqlı inkişafının təmini istiqamətində çoxşaxəli layihələrin həyata keçirildiyi bildirilib. Qeyd edilib ki, görülən kompleks tədbirlər geri qayıdan əhalinin layiqli yaşayış şəraitinin yaradılmasına və rifah halının yüksəldilməsinə xidmət edir. Daha sonra iclasın gündəliyinə uyğun olaraq əlaqələndirmə qərargahının idarələrarası mərkəzinin fəaliyyəti, işğaldan azad edilmiş ərazilərə böyük qayıdışa dair birinci dövlət proqramının icrası çərçivəsində Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarında məşğulluğun və məskunlaşmanın təmini, iqtisadi aktivlik və sahibkarlıq fəaliyyətinin stimullaşdırılması, kənd təsərrüfatı sahəsində yaşayış məntəqələrinin yenidən qurulması və bərpası üzrə görülən işlər barədə məruzələr dinlənilib. Bundan əlavə həmin ərazilərdə sosial infrastrukturun, o cümlədən səhiyyə və təhsil müəssisələrinin tikintisi və işinin təşkilinə dair məlumatlar təqdim edilib. Xankəndi şəhərində, Ağdərə və Xocalı rayonlarında Azərbaycan prezidentinin xüsusi nümayəndəliyinin fəaliyyəti çərçivəsində görülən işlər və qarşıda duran vəzifələr barədə prezidentin xüsusi nümayəndəsi çıxış edib. Qərargahın rəhbəri bu ilin sonuna da işğaldan azad olunmuş ərazilərə 27 yaşayış məntəqəsi üzrə geri qayıdacaq əhalinin sayının ümumilikdə 25 min nəfərdən çox olacağını və növbəti illərdə bu rəqəmin artacağını diqqətə çatdıraraq, böyük qayıdışa dair birinci dövlət proqramı çərçivəsində görülən işlərin keyfiyyətli, vaxtında və əlaqələndirilmiş şəkildə icrasının vacibliyini xüsusilə vurğulayıb. İclasın sonunda Azərbaycan prezidenti tərəfindən qarşıya qoyulan vəzifələrin icrasından irəli gələrək müvafiq tapşırıqlar verilib. İclasdan sonra Xankəndi və Xocalı şəhərlərində, həmçinin Əsgəran qəsəbəsində müvafiq ərazilərə və bir sıra obyektlərə baxış keçirilib.